Salam değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Ermənilər yenə də Tovuzun Ağdam kəndini ateşə tuturlar. Və bu videonun axırında həmən videonu sizə təqdim eləyəcəm. Maraqlısı budur ki, Azərbaycan Silahlı Qüvvələri düşmənin cavab ateşi ilə susturmurlar. Bəs Müdafiə Nazirliyi hara baxır, niyə yatır? Bəlkə xəbəri yoxdur, amma deyək ki, xəbəri olsun. Yarım saat bundan əvvəl Tovuzun Ağdam kəndini düşmən ateşe tutur. Neyə görə Azərbaycan ordusu susur və düşmənə layiqli cavabını göstərmir? Neyə yatır Azərbaycan ordusu? Neyə Müdafiə Naziri əmir vermir? İlham Əliyev olmaya yeni torpaqları öz qohumlarına vermək istəyir. Bəlkə budur səbəb. Ona görə bəlkə xalq bilmir. Və deyin, xalq da bilsin. Bu videonun axırında mütləq həmən videonu izləyin və paylaşın, kanala abunə olun ki, hər yeni xəbəri Hüseyin TV kanalından izleyebilirsiniz.